Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. 2 Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Bugün də olduqca maraqlı və aktual bir mövzu ilə görüşünüzə gəlmişik. Bugün ölkəmizə qarşı aparılan ikili münasibətdən, xüsusilə qərəzli münasibətdən danışacağıq. Açıq o son günlər bunu sosial mediada da çoxlu müzakirə edirlər. Çünki həm siyasətdə, həm mediada, həm sosial həyatımızda tez-tez bu münasibətin biz şahidi oluruq. Mövzu ilə bağlı studiyamıza qonaq dəvət etmişik. Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov bugün studiyamızın qonağıdır. Namiq müəllim, xoş gəlmisiniz studiyamıza. Təşəkkür edirik, vaxtınızdan ayırıb bugün gəlmisiniz, minnətdarıq. Və ilk olaraq elə bundan başlamaq istəyirəm, Namiq müəllim. Azərbaycana qarşı xeyli sahədə qərəzli, iki tərəfli münasibətlərin şahidi oluruq. Gəlin ondan başlayaq ki, bu münasibətlərin əsasında hansı səbəblər dayanır? Bu, Qafqaz regionunda üç dövlət vardır, Gürcüstan, Azərbaycan və Ermənistan. Hamısı müstəqillik əldə ediblər və öz inkişaf yoluna davam ediblər. Lakin Ermənistan tərəfindən Dağlıq Qarabağın 20% torpaqları işğal olunub, milyondan yuxarı yaxına qaçqımız var. O regiondakı idarə etmənin, yəni bir çox amillər var. Bəzi dövlətlərin burada əlləri olması, o Azərbaycanı digər bizim qonşu dövlətlər idarə olunmasında təsir dairəsinə düşməsində əmələ gəlir. Digər dövlətlər bundan istifadə edirlər. Bilirsiniz, Azərbaycan çox imkanlı bir dövlət sayılır, yəni onun nefti, qazı, digər sahələrdə xammal baxımından çox böyük imkanlara malik bir dövlətdir və digər dövlətlər bundan istifadə edirlər, bu imkanlardan bəhrələnsinlər, daha çox qazansınlar, təhsil dairəsinə düşsünlər. Bu baxımdan Azərbaycan müstəqillik tapandan bəri həmişə bir çox dövlətlərin, bir çox qurumların, bir çox siyasi dairələrinin hər bir addımda, hər bir bizim uğurumuza qarşı onlar müəyyən addımlar atırlar. Bizim demokratiyamızın inkişafında maneçilik törədirlər, onları digər formada işıqlandırırlar. Yəni, bu həmişə hiss olunur və Azərbaycan da həmişə bunlara qarşı öz dəyərli cavablarını verə bilir. Azərbaycan İctimaiyyəti, Azərbaycan Prezidenti öz siyasətində bunları həmişə göstərib və onları öz yerinə oturub. Lakin buna baxmayaraq, bugün bu hal mövcuddur. Həm daxildə, həm də xarici dövlətlərdə. Bəli, təşəkkür edirəm ətraflı cavabınız üçün və maraqlı bir məqama toxundunuz ki, əsas səbəb bugün Azərbaycanın yeritdiyi müstəqil siyasət, eyni zamanda ölkəmizin davamlı inkişafıdır. Namiq müəllim, siz də qeyd elədiniz, biz əvvəlcədən bu qərəzli münasibətin şahidi olmuşduq müəyyən mənalarda. Amma bu günləri mədəniyyət sahəsində sanki daha çox biz bunun şahidi oluruq. Söhbət elə bu yaxınlarda mövzu müzakirəsi olan Rüstəm İbrahimbəyovun ssenari müəllifi olduğu Qafqaz üçlüyü filmindən gedir və ümumiyyətlə necə fikirləşirsiniz? Mədəni sahəmizə bu məsələnin gəlməsi nə dərəcədə aktualdır? Bilirsiniz, həmişə bu insan cəmiyyətin ya dövlətin müəyyən o göstəriciləri var. Onların göstəricilərindən biri onun ziyalılarıdır, onun elmi xadimləridir, təhsilidir. Məhz həmin o bir yaq qeyd etdiyimiz o siyasi dairələr o deyir arxadan cərbə. Bunun vasitəsilə Azərbaycana yenidən o təzyiqlər göstərməyə çalışırlar. Ondan qala bilirsiniz ki, Əkrəm Əhlisinin Daş Yuxuları çıxmışdı, romanı çıxmışdı. O da müəyyən bir Azərbaycan cəmiyyətində böyük rezonans əmələ gətirdi. Cəmaat, xalq etirazını bildirdi. Bir gün də Rüstəm İbrahimbəyovun o Qafqaz üçlüyü filmi. Təbii ki, bu ara sıra bu Rüstəm İbrahimbəyov kimi, Əkrəm Əhlis kimi vətən xainləri olacaq, tapacaqlar, olmasa da yaradacaqlar. Bunların da kökü məhz fikir versəz Rüstəm İbrahimbəyova, onda neçə ildir Azərbaycanın kənarında yaşayır. Onun bütün ətrafı ermənilərdir, ruslardır və bu hamısı ona təsir edir. Və bugün də yəqin ki, onların deyək ki, siyasi göstərişlərini həyata keçirən bir amil kimi bu filmin ssenarisini yazıb və film çəkilib və bu həqiqət mənada Azərbaycan xalqının düzgün olmayan bir formada dünyaya göstərişidir. Yəni, biz bilirsiniz ki, bizim ermənilər Ermənistanla Azərbaycan müharibə şəraitini yaşayır, torpaqlarımızı zəbt edib və bizim informasiya mübarizəmiz gedir dünyada. Hansı millət düzdür? Torpaq kimindir? Qarabağ kimindir? Hansı işğalçıdır? Hansı əziləndir? Yəni, bu baxımdan ermənilər həmişə özlərini dünyada əzilən, yazıq bir millət formasında göstəriblər və
öz çirkin siyasətlərini həyata keçirdiblər. Bir gün də həmin siyasətin bir davamı olaraq azərbaycanlıları bu filmlə çəkməyin Azərbaycanda həmişə pis mənada irəli sürülüb. Erməniləri də həmişə fağır, deyək ki, zülüm çəkən, digər millətlərin o təsirinin altında olanları kimi göstəriblər. Yəni, bu həmin o erməni siyasətinin, həmin o Azərbaycanın qarşı olan bu təzyiqlərinin davamıdır. Bizim vəzifəmiz ondan ibarətdir ki, bu insanlara qarşı mübarizə aparmaq, onların o çəkdiyi filmi ya yazdığı əsərləri düzgün olmamasını xalqa, millətə, nəinki bizim millətə yox, xaricdəki yaşayan millətlər, dünya dövlətlərinə göstərmək lazımdır. Buna görə yenə də ideologiya, yeni filmlər çəkilməli, o filmlərə qarşı nə isə digər filmlər çəkməli, bizim ziyalılarımız öz səsini qaldırmalıdırlar, böyük bizim gözəl, çox dünya səviyyəli ziyalarımız, abilərimiz var, həm xaricdə yaşayan, həm Azərbaycanda yaşayan. Onlar bildirməlidirlər ki, film Azərbaycan erməni xalqını yaxınlaşdırmır. Əksinə, bir-birinə qarşı nifrət yaradır. Ya, indi onları göstərir, gördüyüsdən bir baxmıyor, çəkdiyi film bu yaxınlaşdırmaq məqsədi güdür. Amma əksinə, əgər o fikir həyata keçsəydi, iki milləti yaxşılaşdırmaq müəyyən addımlar atılardı. Amma burada birini yazdıq. Əzilən, o birisini agresiv kimi göstərir. Bu tam, bir yaradıcı insana layiq olmayan. Bəli, tam əksinə olaraq Azərbaycan xalqını göstərir ki, həqiqətən də günahkar Azərbaycan xalqıdır, ermənilərdə nə günah var. Hı-hı. Yəni, bu mənada bizim ziyalarımız hamımız olmaqla, amma əslində ziyalarımız öz sözünü deməlidirlər. Bəli, fikir verdiniz də cəmiyyətimiz bir mənalı şəkildə bu məsələyə qarşı öz mövqeyini kəskin şəkildə ortaya qoydu. Bu da sevindirici halda, deyilmi? Əlbəttə ki, bu xalqın gözü deyir bir şey var, tərəzidir. Bir ziyalı, xalqın da o göstəricilərdən bir yaxud dedim kimi ziyalılardır, alimlərdir. Dünya şöhrətli, tanınan bir ziyalının nəyisə ortaya qoyub deməsi dərhal anı reaksiya verilir, müzakirələr gedir. Bu baxımdan da xalqımız da bu məsələlərə çox düzgün münasibət bildirdilər, kəskin münasibət bildirdilər. Bu da bizim millətimizin, bizim xalqımızın, bizim prezidentimizin yekdil olması deməkdir. Yəni, hamısı bir fikirdədirlər. Millətimizə qarşı olan hər bir təxribata biz hamımız bir yerdə cavab verməliyik. Birimiz cavab verir, obrumuzu fikirləşək, obrumuzu düşünək. Onda bu millət dağılar, bu ölkə dağılar, əmələ gəlməz heçinə. Ona görə də çox sevindirici haldır bizim həm fəhləsi, həm kəndisi, həm ziyalısı, həm alimi, həm deyək ki, mühəndisi. Bunlar hamısı eyni fikirdə. Bəli, bu da bizim xalqımızın gücüdür, birliyidir və gələcəyə inamıdır. Bəli, amma Namiq müəllim, təəssüfləndirici bir məqam ondan ibarətdir ki, biz üzdə olan insanların, məşhurların, deyək ki, ziyalılarımızın bu cür hərəkətlərlə az-az rastlaşırıq, amma bu üzdə olanlar da, təəssüf ki, daxildə olanlar da var. Xüsusən bu prosesdə iştirak edir gənclər, hansı ki, onlar hələ də düzgün qavraya bilmirlər ki, işin mahiyyəti nədən ibarətdir. Müəyyən çağırışlara gedirlər. İstər ölkədə, istərsə də ölkədə yaşayan həmvətənlərimizdə bu məsələlər təəssüf ki, öz əksini doğurmaqdadır. Onlar barədə nə deyəcəksiniz? Ölkəmizdə böyük proseslər gedir, ölkəmiz inkişaf edir, ölkəmizdə həm siyasi cəhətdən, həm iqtisadi cəhətdən o dünya dövlətlərinə biz inteqrasiya edirik. Və bizim üçün bugün dünyanın hər bir dövləti açıqdır. Orada insanlarımız gedir, oradan da bura gəlir, informasiyalarımız çox güclüdür. Deyək ki, 80-ci illərin gəncləri ilə bu ilin gəncləri arasında çox böyük fərq var. Bu yeni gənclərimizin aldığı informasiyalar və əlaqələri çox sürətlidir. Yəni, bir gündə, bir saatda, 10 dəqiqə buradan hansısa bir yerə informasiya verə bilərlər, ya informasiya ala bilərlər. Ona baxımda da büyük gənclərimiz, mən deməz, az hissəsi, çox hissəsi Azərbaycanın bağlı gənclərdir. Azərbaycanın bu proseslərində iştirak edirlər, Azərbaycanın sevincinə sevinirlər, kədərinə kədərlənirlər və ordumuzda da əsas gənclərimizdir, o dövlət bizim torpaqlarımızı qoruyurlar. Amma siz deyən kimi o gənclər var. O gənclərin də bir hissəsi, bilirsiniz, hamısı 5 barmağın 5-i də bir deyil. Yaxşı da var, pisi də var. O gənclər də yoldan çıxardırlar, müəyyən bir ümid bağlayırlar. Xaricdə onları yaxşı yaşayış kimi göstərirlər ki, sən burada bu işləri görsən, gedib xaricdə yaşayacaqsan, belə yaxşı dolanacaqsan. Hərəsini bir yoldan alada bilirlər, onlara dezinformasiya verə bilirlər. Və mən biz məsələni deyim ki, bu yaxında bir qrup şəxsi həbs edildilər. Onlar Əli Kərimlinin müəyyən sponsorları, müəyyən deyəcək ona köməklik eləyən o partiyanı
yaşaması üçün, fəaliyyət göstərmək üçün konkret onlara köməklik edən adamlar idi. Və onların da əsas gəliri 30 min dollar hər ay Əli Kərimliyə pul ödəyirdilər. Verirdilər ki, o, məsələn, xalq cəhbəsini idarə eləsin, mitinglər keçirsin, gənclərə yardım eləsin. O, pulların çox qismini öz ailəsində, oğluna, qızına, nə bilim, yoldaşına Londonda yaxşı həyat keçirməsinə xərcləyir. Bu fakt açılıb. Və bu gənclərin də beyinlərini bundan zəhərləyirlər ki, axırıncı mitingdə gördünüz, hamısı açılandan sonra heç 200 nəfər, 300 nəfər adam yığışmamışdı. Bundan hamısı ona getirib çıxardır ki, müəyyən bir dövrdə gənclər alana bilirlər. Müəyyən bir dövrdə gəncləri şirinlikləndirə bilirlər. Ola bilər ki, müəyyən bir məmurların haqsızlığı ola bilir. Müəyyən bir işdə çıxarma ola bilir, işə qabulda problem ola bilir, yaşayışda çətinlik ola bilir. Bunlar hamısı bunlara təsir. Amma bu hamısı müvəqqəti xarakter daşıyan bir iş olduğuna görə bizim gənclərimiz səbri ya nəsə dözə bilmir, gedirlər, qoşulurlar o həmin deyək ki, müxalifətə və bir müddət sonra ayrılır ki, burada səhv yolladılar. Qayıdırlar. Ya bir hissəsini bir gün göndəriblər xaricdə bizim ölkəyə qarşı təxribatlar aparırlar. Mənim kampaniyalar aparırlar. Bunlar hamısı görürsünüz, bir müddət sonra ona yoxa çıxırlar. Bu daimi deyil. Müvəqqəti müəyyən dövrlərdə. Bəli. İstifadə edirlər. Bir gənclərin bir hissəsi ayrılır ki, buna səhv yoldadılar. Görürlər ki, bu inandığı adamlar, düzgün adam deyirlər. Bir hissəsi, nə bilim, xaricə aparırlar, orada batıb gedirlər. İndi nə olur? Qalan, yəni ki, hər an istənilən cəmiyyətdə mən bir haqqa etdim. Yaxşılar da var, pislər var. Bizim gözəlliyimiz ondadır ki, bizim yaxşıları bizim prezidentin ətrafında birləşib. Sevindirici hal isə ondan ibarətdir, Namiq müəllim. Bu günlər Azərbaycanın həqiqətən də inkişafını dəstəkləyən, onun ərazi bütövlüyünə hörmətlə yanaşan dövlətlərin sayı gündən-günə çoxalmaqdadır. Azərbaycan dünya birliyinə sürətlə inteqrasiya eləyir və bu günləri ölkəmizdə keçirilən qlobal tədbirlər və qlobal tədbirlərə ən əsası ev sahibliyi etmək kimi böyük bir missiyanı üzərimizə götürmüşük və son günlər biz bu il, ümumiyyətlə 2018-ci ildə belə hadisələrin tez-tez şahidi oluruq. Və istərdim ki, bax, ölkəmizdə bu dəqiqə inkişaf etdiyi bir dövrdə dünya dövlətlərinin əksinə müsbət bizə olan münasibətindən də danışaq. Hər bir Avropa dövləti ilə ayrıca Azərbaycanın çox gözəl münasibəti var. Səmimi münasibəti var. Həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən. Bu həm də bizim ölkəmizin qarşısından seçdiyi bir yoldur. Cənab Prezident deyir ki, Azərbaycan bütün dövlətlərin dostluq və qardaşlıq münasibətləri çərçivəsində. Bütün dövlətlərin Azərbaycan, Ermənistan istisna olmaqla hamısına çox gözəl, yəni eyni səviyyədə müstəqil siyasət yeridilir və həm iqtisadi cəhətdən eyni dövlətlərin maraqları qorunur, həm də siyasətdən. Bəli, təşəkkür edirəm Namiq müəllim ətraflı cavabınız üçün. Belə hörmətli tamaşaçılar, siz iki saylı internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Biz bugün ölkəmizə qarşı göstərilən qərəzli iki tərəfli münasibətlərdən danışdıq və mövzu ilə əlaqədar suallarımızı isə Yeni Azərbaycan Partiyası Xəzər rayon təşkilatının sədri Namiq Əhmədov cavablandırdı. Bir daha minnətdarıq. Hörmətli tamaşaçılar, siyasi baxış verilişinin növbəti buraxılışında sizinlə yenidən görüşəcəyik. Diqqətiniz üçün təşəkkür edirik.